Azərbaycanda akreditə olunmuş diplomatik korpusun nümayəndələri işğaldan azad edilmiş Cəbrayıl və Zəngilan rayonlarına səfərləri çərçivəsində dağıdılmış ərazilərə, abidələrə və məscidlərə baş çəkiblər. Real vəziyyətlə tanış olduqdan sonra Liviyanın Azərbaycandakı müvəqqəti işlər vəkili Əşrəf Adəm ermənilər tərəfindən dağıdılaraq yerlə yeksan olunan Zəngilan məscidində namaz qılıb. Liviyanın Azərbaycandakı müvəqqəti işlər vəkili ibadətdən sonra məscidin və məzarlıqların dağıdılmasına münasibət bildirib. Qarabağda məscidlərin və məzarlıqların dağıdılmasını pisləyirik. 100-lə yaxın tarixi olan qəbirlərin məscidin darmadağın edilməsi ağlasığmaz bir addımdır. Bunun bir adı var. İnsanlara qarşı törədilən terror. Bu addım nə dinə, nə də insanlığa sığır. Bu məscidi Azərbaycan Prezidenti İlham Əliyev də Zəngilana səfəri çərçivəsində ziyarət etmişdi. 30 il bu vəziyyətə səssiz qalan beynəlxalq təşkilatlara elə Zəngilan məscidindən çağırış etmişdi. Biz dəfələrlə 30 il ərzində UNESCO-ya müraciət eləmişik. Dəfələrlə bildirmişik ki, bizim məscidlərimiz dağılıb, tarixi abidələrimiz dağılıb, bizim tarixi abidələrimiz erməniləşdirilir. Bir dəfə missiya göndərildi mi? Bir dəfə bizim müraciətimizə cavab verildi mi? Belə müharibə qutaran kimi başlayıblar ki, erməni xalqının abidələri gərək qorunsun. Biz bütün abidələri qoruyuruq. Bütün xalqların abidələrini qoruyuruq. Və dünya bunu bilir. Amma baxın görün, məscid olub bura. UNESCO, bax bura. Bura gəl. Gəl gör. Avropa Şurası. Səssiz qalma. Gəl gör buranı. İşğaldan azad edilən ərazilərdə dağıdılan məscidlərə, abidələrə dəymiş ziyan hesablanacaq, qiymətləndirmə işlərindən sonra bərpa işlərinə başlanılacaq. Qeyd edək ki, 1993-cü il oktyabrın 29-unda Ermənistan Silahlı Qüvvələri tərəfindən işğala məruz qalaraq dağıdılan Zəngilan rayonu, 2020-ci il oktyabrın 20-sində Azərbaycan ordusu tərəfindən işğaldan azad edilib.